hər vaxtınız xeyir olsun, hörmətli Azadlıq qəzetinin səhifəsinin izləyiciləri. Biz hal-hazırda Gürcüstanın paytaxtı Tbilisi şəhərindəyik. Gördüyünüz bu bina Azərbaycan Respublikasının Cümhuriyyətinin elan olunduğu binadır. Bu binada 100 il bundan öncə Azərbaycan Xalq Cümhuriyyəti elan olunub. Bu günlərin bura çoxlu sayda Azərbaycan vətəndaşları, burada yaşayan etnik azərbaycanlılar, həmçinin Gürcüstan azərbaycanlıları gəlib buranı ziyarət eləmək istəyir. Amma onlar bir problemlə üzləşiblər. Deməli, Azərbaycan Respublikasının Gürcüstandakı səfirliyi bura siyahı verib. Siyahı verib ki, bu siyahıya əsasən insanları bura buraxılsınlar. Yəni, adı Gürcüstan, Azərbaycan Respublikasının Gürcüstan səfirliyinin siyahısı, təqdim etdiyi siyahıda olmayan şəxs içəri buraxılmır. Yəni, Azərbaycan Respublikasının Cümhuriyyətinin elan olunduğu binaya o otağa buraxılmır. Можно вам одну минутку? Вот зачем вы не отпускаете людей, которые нет в списке посольства Азербайджана? Объясните нам, пожалуйста. Это закрыто, говорю. Закрыто, да. А кто это сделал закрытым? Кто вам это говорил, что это должно быть закрыто? Пожалуйста, скажите, да вот азербайджанцы сюда приходят, чтобы войти в здание. А вы говорите, что нельзя закрыть. Зачем нельзя? Сегодня нельзя закрыто, сегодня. А завтра вы можете... Ну, азербайджанцы же сегодня приходят сюда. Я говорю, завтра вы можете зайти. Завтра? Завтра. А зачем сегодня нельзя? Сегодня закрыто, как обычно. Ну, сегодня же... Сегодня закрыто. Сегодня же посольство Азербайджана здесь мероприятие организует. Вы же... Слушайте, вы нам сказали, что открыто сегодня. Gördüyünüz kimi, hörmətli izləyicilər, bu şəxs bayaq biz yaxınlaşanda bizə bildirdi ki, ancaq səfirliyin nümayəndələri, səfirliyin təqdim etdiyi siyahıya əsasən insanlar burada iştirak edə bilər, onlara icazə verilir. Amma indi mənə dedi ki, bu günlərin ümumiyyətlə qapı bağlıdır. İndi mənə deyir ki, qapı bağlıdır. Yəni, bu gün burada heç bir tədbir yoxdur. Amma biz indi siyahını mən sizə göstərəcəm. Orada adlar yazılıb. Hansı ki, icazə verilib onların buraxılmasına. Yəni, Azərbaycan səfirliyi Gürcüstanda konkret adlar təqdim edib ki, bu günlərin Azərbaycan Respublikasının Cümhuriyyətinin elan olunduğu otağa yalnız bu şəxslər girə bilər. Добрый день. Можно список посмотреть? Азербайджанцев, которые список посмотрели? У кого имя нет списка, вы не пускаете, да, туда? Ну, откуда ты помещение мы снимаем? Нельзя снимать? Хорошо. Gördüyünüz kimi, hörmətli izləyicilər, siyahı var idi orada, siyahını qoymadılar çəkə. Yəni, bir daha təkrar edirəm, Azərbaycanın Gürcüstandakı səfirliyi bura konkret siyahı təqdim edib ki, bu günlərin həmin yeri, yəni Cümhuriyyətin elanında otağı ancaq bu şəxslər ziyarət edirlər. Yəni, biz burada bir çox azərbaycanlılar gördük, yəni sırf buranı ziyarət eləmək üçün dünən axşam çıxıblar Bakıdan, gəliblər ki, Cümhuriyyətin elan olunduğu yeri ziyarət eləsinlər. Amma onların heç birini buraxmırlar. Deyirlər ki, bu siyahıya baxırlar, deyirlər ki, sizin adınız bu siyahıda yoxdursa, biz sizi bu binaya buraxa bilmərik. Və səbəb də onu göstərirlər ki, bu siyahını bizə Azərbaycan Respublikasının Gürcüstandakı səfirliyi veribdir. Biz bu siyahıya əsasən azərbaycanlıları buraxırıq. Baxın, bu pləkən, yəni baxın, o bir otaqda olubdur. Bizim babalarımız burada yığışaraq Azərbaycan Respublikasının Cümhuriyyətini elan ediblər və yəqin çoxlarınız məşhur şəkili görmüşsünüz. Pləkənin önündə yığışan azərbaycanlılar, Məmməd Əmər Rəsulzadə və cümhuriyyətçilər. Baxın, bu həmin pləkəndir. Burada həmin şəkili çəkdirmişdilər. Burada da yenə də polis dostları. Yəni,
deyim ki, belə xüsusi mani olmurlar. Sadəcə olaraq Azərbaycan səfirliyi, mən başa düşmürəm, yəni bunlar nəyə görə Azərbaycan səfirliyinin verdiyi, belə deyək, ustav əsasında hərəkət edirlər. Yəni, bura Gürcüstandır və Gürcüstanda da Gürcüstan qanunlarına əsasən qərarlar qəbul olunmalıdır. Azərbaycan səfirliyi bunlara bir, belə deyək, siyahı verir və tələb edir ki, bu siyahıda, bir daha təkrarlayım, tələb edir ki, bu siyahıda adı olmayan şəxsləri binaya buraxmayan. Yəni, çoxlu sayda biz, məsələn, Azərbaycanlı bu günlərin bizlə əlaqə saxlayıb ki, bizi buraxmırlar binaya. Yəni, çox biabırçı bir vəziyyətdir. Yəni, insanlar axşam gecədən durub gəliblər Tbilisiyə ki, bunu qeyd eləsinlər. Cumhuriyyəti yaradanların, belə deyək də, ruhlarına sayğı göstərsinlər. Həmin cümhuriyyətin elan olunduğu binaya, otağına yığışsınlar. Amma təəssüflər olsun ki, səfirlik buna mani olur. Mən bilmirəm, yəni burada nə motiv var, nə siyasi motiv var, nədən qorxurlar, nədən çəkinirlər. Bir də onu da xatırladım ki, bu günlərim Azərbaycanda Cumhuriyyət 100 illiyi ilə bağlı Bakıda da tədbirlər keçirilir. Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyasının da tədbiri keçirəcək saat 17:00-da. Onu da xatırladım ki, Azərbaycanda Cumhuriyyətin 100 illiyi Azərbaycan hakimiyyətinin repressiyaları şəraitində davam edir. Son 2 həftədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının 10-a yaxın üzvü saxlanılıbdır. Yəni, Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi bu formada qeyd olunur. Hətta Tbilisiyə bir daha xatırladım ki, gələn soydaşlarımız belə binaya daxil ola bilmirlər. Çünki onlar Azərbaycan səfirliyinin siyahısında yoxdurlar. Baxın, yəni bu şəraitdə Azərbaycan Respublikası Cümhuriyyətinin 100 illiyini qeyd edir. Təəssüflər olsun, yəni çox acınacaqlı mənzərədir. Belə. Bu digər gördüyünüz bina isə Gürcüstan keçmiş parlamentinin binasıdır. Bəli. Bir daha xatırladım, baxın bu qapıdan iki yerdən giriş var. Heç bir yerdən girişə icazə verilmir. Bax, biz sizə ancaq şəkilini göstərə biləcəyik. Baxın, bu şüşəli zal. Burada şüşəli zal deyirlər. Azərbaycan Respublikasının cümhuriyyət elanı olubdur. Orada insanlar əslində deyilir, ziyarət edilməlidirlər. Eləyirlər hal-hazırda. O da bir daha təkrar xatırladıram ki, Azərbaycan Respublikasının Gürcüstandakı səfirliyinin verdiyi siyahıya əsasən olan şəxsləri ora buraxırlar. Yoxan, Azərbaycan 100 yazılıbdır, yəqin görürsünüz. Oldu, hörmətli izləyicilər. İzlədiyinizə görə təşəkkür edirəm.